Biləsuvarda payızlıq dənli bitkilərin əkini ilə bağlı təkrar şum işləri yekunlaşmaq üzrədir. Zəngin əkinçiliyi ənənələri olan Biləsuvarda zəmilərin biçilməsindən sonra dərhal yay şumuna başlanılıb. Ümumilikdə səpin aparılacaq taxıl sahələrinin 30 min hektarından çoxunda şum işləri yekunlaşıb. Bu il 350 hektar sahədə taxıl səpini aparmağı nəzərdə tutan birinci dərəcəli əmək ordenli fermer Fazil Musayev deyir ki, torpaq bioloji varlıq hesab olunur. Ona qarşı göstərilən düzgün qulluq əsasında bol məhsul əldə etmək olar. Alaq otları əmələ gəldiyinə görə, digər yarvanın otları əmələ gəldiyinə görə biz ikinci dəfə burada şum işi aparırıq. Bu şum işi də bizim işimizin daha da keyfiyyətli olmasına zəmin yaradacaqdır. Ona görə ki, biz dənli bitkini bura atanda toxum öz yatağında sərbəst oturacaqdır. Bu da bitkinin tam sağlam yerdən cücərməsi 100% olmasa 95%, 90% biz cücərməni tam vaxtında alacaq. Bugünə dək dənli bitkilər əkiləcək taxıl sahələrinin təxminən 90%-ində şum işləri başa çatıb. Hazırda aparılan təkrar şum işləri isə torpağın münbütlüyü və gələcəkdə bitkinin məhsuldarlığı üçün təkrar aparılır və mexanizatorların sözlərinə görə şum işləri təxminən 25-30 cm dərinliyində həyata keçirilir. Fırdığımız şum, gördüyümüz iş qaydasındadır, keyfiyyətlidir. Məqsədimiz odur ki, əkək, biçək dövlətimizə, xalqımıza bolluq olsun. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə, yay şumu erkən aparılan münbit sahələr təkrar əkin üçün də əlverişli sayılır. Bu da öz növbəsində torpağın strukturunu yaxşılaşdırır. Biz yay şumunun aparılması ilə bağlı kəndlərdə keçirdiyimiz səyyari görüşlər bir daha göstərdi ki, hər ildən ilə məhsulların artmasına gətirib çıxarır. Yay şumunun vaxtında vurulması bir sıra üstünlüklərə malikdir. İkinci şumunun vurulması məhsulların bir növ artırılmasına gətirib çıxarır. Hal-hazırda da sahədə də gördüyünüz kimi ikinci şum durmadan aparılır. Qeyd edək ki, bu il rayonda 34 min hektar sahədə dənli bitkilərin əkini proqnozlaşdırılır. Yüksək reproduksiyalı toxum materiallarından istifadə etməklə artıq bəzi fermerlər taxıl səpininə başlayıb. Oktyabrın ikinci 10 günlüyündən başlayaraq kütləvi taxıl səpinlərinə start veriləcək. Fatih Səfərov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.